Ermeniler daima Ağdam'la əlaqədar olmuşdular. Ağdam'ın ne olduğunu yaxşı bilirdiler. Ve Ağdam'ın tarixini de yaxşı bilirdiler. Ağdam'ın geçmişini de yaxşı bilirdiler. Ağdam'ın insanlarının da ne kadar eyanetli, ne kadar cesaretli olduklarını da yaxşı bilirdiler. Strateji noktaya nəzərdən de şüphesiz ki, Ermənistan təcavüzünün qarşısı alınması için Ağdam çok əhmiyyətli bir nöqtəyidir. Ağdam korunmalıdır, Ağdam saxlanılmalıdır, Ağdam müdafiə olunmalıdır. Ağdamın işğalına heç vaxt yol verilməzdir. Ağdam cəmaatı Ağdamı da qoruya bilərdi, Şuşanı da qoruya bilərdi, Laçını da qoruya bilərdi, başqa bölgələri də qoruya bilərdi. Ağdam rayonu 1930-cu ildə yaradılıb. Relyefi əsasən düzənli, qismən dağlıqdır. Dəniz səviyyəsində yüksəkliyi 410 metr, maksimum yüksəklik 1365 metrdir. Rayonun ərazisindən Qarqar və Xaçın çayları axır. Ağdam rayonu Azərbaycanın qədim füsunkar təbiətli torpağı olan Qarabağın mərkəzində, Qarabağ dağ silsiləsinin şimal-şərq ətəklərində, Kür-Araz ovalığının qərbində yerləşir. Gözəl Qarabağın ürəyi sayılan Ağdamın qədim tarixi abidələri min illərdən keçərək bugünə gəlib çatmışdır. Rayonun ərazisində 50-ci illərdən başlayıq aparılan arxeoloji tədqiqat işləri zamanı məlum olmuşdur ki, Ağdamın ərazisi qədim insanların yaşayış məskənlərindən biridir. Mövcud dövlətin qədim Azərbaycan torpaqları üzərində qurulmuş Ermənistanın ölkəmizin yeni bir ərazisini Dağlıq Qarabağı işğal etmək məqsədi ilə 1988-ci ilin fevralından başlayaraq müharibəyə ilk olaraq məhz Ağdam rayonu cəlb olunmuşdur. Hadisələrin ilk günlərindən ən böyük ağırlıqlar Ağdam rayonunun onun əhalisinin üzərinə düşmüşdür. 1988-ci ilin son aylarından Ermənistandan öz ata-baba yurt yuvalarından daha sonra Dağlıq Qarabağ Muxtar vilayətindən doğma isti ocaqlarından silah gücünə amansız vəhşiliklərlə qovulub didərgin salınan 10 minlərlə Azərbaycanlı məhz Ağdam rayonuna pənah gətirdi. 1992-ci ildə Dağlıq Qarabağı bütünlüklə işğal edən Ermənistan-Rusiya ordusuna arxalanaraq, bununla kifayətlənməyərək Dağlıq Qarabağın ətraf rayonlarını da hücum etdi. Xüsusən Ağdama olan hücumların ardı arası kəsilmirdi. Bundan sonra 1994-cü il mayın 12-sinə dək davam edən hərbi təcavüz nəticəsində ermənilər Ağdam rayonunun 846,7 kvadrat kilometr, yəni ümumi ərazinin 77,4%-ni işğal etməyə nail oldu. Ağdamın indi yalnız 10 kəndi Azərbaycanın nəzarəti altındadır. Ermənilərin işğalçılıq siyasəti nəticəsində yurt yuvalarından qaçqın və məcburi köçkün düşmüş Ağdam rayonunun 139,276 nəfər sakin Respublikamızın müxtəlif regionlarında məskunlaşmışdır. Rayon Ağcabədi, Tərtər, Bərdə və Dağlıq Qarabağla həmsərhəddir. Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycanın Ağdam rayonunun işğalı nəticəsində ölkəmizə ümumilikdə 6 milyard 179 milyon dollar məbləğində ziyan dəymişdir. Hər bir Azərbaycanlı, hər bir Ağdamlı əmindir ki, onun müqəddəs ziyarətgahı, dəyişməz qibləgahı olan, bugün azan səsinə həsrət qalmış məscidimiz, musiqi səslərinə möhtac qalmış bərli bərəkətli torpaqlarımız, ata-babalarımızın uyduqları məzaristanlıqlarımız tezliklə azad ediləcək. O gün də uzaqda deyil.